Məhkəmə pis keçdi. Yəni məhkəmə demək olarsa, yəni hər dəfə verilir vəsadət təmin olunmur. Heç bir prosedural əsas olmadan şəxsi həbsdə saxlayırlar. Ümumiyyətlə maddi əsas yoxdur. Tofiq bəy Yaqublu dəfələrcə qeyd edir ki, onun həbsinin yeganə səbəbi onun siyasi fəaliyyətinə görədir. Bundan əvvəl 4 dəfə şərlənilərək həbs olunubdur. Və ona və ailəsinə qarşı repressiya həyata keçirilibdir və bugün də davam edir. Ola bilsin ki, bu onun sonuncu həbsi olmayacaq. Yəni gözlənilən idi. Yəni bu tip məsələlərdə mənə sual verilir ki, məhkəmə necə keçdi? Mənə gülməli gəlir. Açığı gülməli gəlir. Yəni ona görə də xahiş edirəm bu tip işlərdə o yöndə suallar verməyin. Ev dustaqlığı ilə bağlı idi. Sadəcə keçilməli, atılmalı olan addım kimi biz onu verilmişik, o addımı da atdıq. Hakim nə ilə əsaslandırdı? Verilməməsi. Yəni əvvəl nə ilə əsaslandırıb, o mənə əsaslandıracaq ki, yəni Tofiq bəy azadlıqla qalarsa, yenidən cinayət törədə bilər, dələduzluq edə bilər. Özü iştirak edirdi mi? Özü iştirak edirdi və çıxışını da dediyim kimi o nəyə əsaslandırdı ki, o həmişə siyasi fəaliyyətinə görə, cəmiyyətdə tutduğu fəaliyyətinə görə həbs olunubdur. Bu sonuncu deyil, bundan əvvəl də olubdur. Və nəticə olaraq onun həbsinin yeganə məqsədi onun siyasi fəaliyyətinə maneçilik etmək və eyni zamanda onu və ailəsini repressiyaya məruz qoymaqdır. Tofiq Yaqublunun həbs prosesində nə hüquq iştirak eləyir, nə məhkəmə qərar verir. Tofiq Yaqublu siyasi mövqeyinə görə hakimiyyət tərəfindən girov götürülür. Tofiq Yaqublunu şərliyərək girov götürüblər ki, Tofiq Yaqublu sərt prinsipial mövqeyindən yazılar yazmasın, çıxışlar eləyə bilməsin, Azərbaycan xalqının daha çox hissəsinin gözünü aça bilməsin, insanları mübarizəyə səsləyə bilməsin. Bir mənalı şəkildə bu siyasi motivlərlə həyata keçirilmiş həbsdir. Ona görə də biz bu məhkəmələrə gələndə də heç bir illüziyamız olmur, gözləntimiz olmur. Ölkənin bütün məhkəmələri çevrilib hakimiyyətin repressiya alətinə, repressiya aparatının vintlərinə çevriliblər. Tofiq Yaqublu bu millətin danışan dillərindən biridir. Və Tofiq Yaqublunu həbs eləyiblər ki, millət sussun. Bütövlükdə son vaxtlar həyata keçirilən siyasətin elə əsas məqsədi də xalqımızı tam olaraq susturmaqdır. Niyyətləri bundan ibarətdir. Fikir verin, kimləri həbs eləyirlər. Həbs eləyirlər jurnalistləri. Baxın görün, sizin həmkarlarınızdan artıq neçə nəfər həbsdədir. Siyasətçiləri, ictimai fəalları, millətin dərdinə tərcüman olan adamları, ölkədəki problemlərdən açıq və uca səslə danışa bilən adamları, cəsur adamları, o insanları həbs edirlər. Ölkədə siyasi məhbusların sayı rekord həddə çatıb. Heç zaman Əliyevlərin iqtidarda olduğu zamanların heç birində 258 nəfərə gəlib çatmayıb siyasi məhbusların sayı. Məhz indi gəlib çatıb. Ona görə də mən sizə minnətdarlıq eləyirəm. Hələ də bu azad jurnalistikanı təmsil edən burada adamlar var, məhkəmələrin qarşısına gəlirsiniz, işıqlandırırsınız və sizin vasitənizlə xalqımıza mesajım var. Əziz həmvətənlər, elə belə deyil bu repressiya aparatının bu şəkildə işləməsi. Bu 258 rəqəmi sizə elə belə görünməsin. Balaca bir xalq üçün bu çox böyük rəqəmdir. Bu qədər adamı həbs eləyiblər ki, indi haqqı müdafiə edən jurnalistlərin sayı az olsun, azalıb. İndi haqqı müdafiə edən hüquq müdafiəçilərinin, vətəndaş cəmiyyəti nümayəndələrinin sayı az olsun, azalıb. Haqqı deyə bilən, cəsur, prinsipial siyasətçilərin sayı az olsun, azalıb. Ona görə də artıq xalqımızın bu günə qədər siyasətə, ictimai fəaliyyətə, siyasi fəaliyyətə birbaşa qoşulmayan insanların üzərinə öhdəlik düşür ki, siz də gəlin, qoşulun bu prosesə. Tofiq Yaqublu özü üçün mübarizə aparmırdı, ailəsi üçün mübarizə aparmırdı. Zatən bütün şuurlu həyatını özü də, ailəsi də əzab çəkib. Millətin hüquqları, haqqı üçün mübarizə aparıb. İndi ona görə də bu günə qədər bu mübarizəyə qoşulmayan insanlara da müraciət edirəm ki, gəlin, qoşulun, heç olmasa bu məhkəmələrə gəlin. Heç olmasa sosial şəbəkələrdə bu haqqı dediyi üçün mühakimə olunan, şərlənən insanlara öz dəstəyinizi ifadə edin. Biz çox olmalıyıq ki, Azərbaycan hakimiyyəti ruhdan düşsün, inanmasın ki, bizi tutmaqla qutara bilər. Bilirsiniz, xeyli adamı həbs eləyiblər, sıralarımızı seyrəldiblər, bəlkə də biraz ürəkləniblər ki, biraz da davam eləyib, artıq Azərbaycan cəmiyyətindən də Türkmənistan düzəldə bilərlər.
Gəlin biz hamılıqla səsimizi ucaldaq, qorxmadığımızı nümayiş etdirək, haqq sözü deyək, tirajlayaq və ilk növbədə də Tofiq Yaqublu kimi nahaqdan tutulan cəsur və prinsipial müxalifətçiləri, jurnalistləri, vətəndaş cəmiyyətinin nümayəndələrini kütləviliklə, hamılıqla və qətiyyətlə müdafiə edək. Sağ olun. Təşəkkürlər. Bildiyiniz kimi, bugün Tofiq Yaqubunun yenə növbəti məhkəmə prosesi keçirildi. Məhkəmə prosesi ev tutsaqı ilə bağlı olan məhkəmədir. Sözsüz ki, yəni bütün məhkəmələrdə olduğu kimi, Azərbaycan məhkəmələrində olduğu kimi, yenə heç bir ədalət gözləmirdi. Bizim üçün bu sadəcə bir prosedurdur, yəni keçiləsi bir prosedurdur, onu keçmişik. Tofiq Yaqublunun həbsi birbaşa İlham Əliyevdən gəlib. Nəinki Tofiq Yaqublu və eləcə də bu son repressiyalarda həbs olunan digər jurnalistlərin, fəalların həbsi birbaşa İlham Əliyevin sifarişinə həyata keçirilir. Tofiq Yaqublunun həbsi sırf real müxalifəti olan təzyiqdir, basqıdır, onu susturmaqdır, onun hökumətə olan tənqidi çıxışlarının dayandırılmasıdır. Sözsüz ki, Tofiq Yaqublu həbsdə olsa da, o yenə də öz tənqidlərinə davam edəcək. Biz ailəsi olaraq hər zaman onun arxasındayıq və nə qədər ki, Tofiq Yaqublu azadlığa çıxmayıb və daima onun azadlığa çıxması üçün də mübarizə aparacaq. Düşünürəm ki, nə qədər ki, İlham Əliyev hakimiyyətdədir, yəqin ki, bu Tofiq Yaqublunun hətta bu həbsdən çıxsa belə sonuncu həbsi olmayacaq, nə vaxtsa yenə həbs olunacaq. Ona görə heç bir ədalət gözləmirik. Yalnız bizim ümidimiz beynəlxalq Avropadan, Qərbdən gələn təzyiqlərə, ABŞ-dan gələn təzyiqlərədir. Başqa yerli məhkəmələrdə heç bir ədalətli qərar gözləmirəm.